siz oxucularımız, Facebook dostlarımız, hamınızı xoş gördük. Respublikanın ən qədim dilbər güşələrindən biri olan Şəki, öz hüsünkar təbiəti ilə yanaşı, yerli sakinlərin hazır cavablığı, əsrlərdən bəri özünü qoruyub saxladığı adət ənənələri, sirli tarixi ilə hər kəsi özünə cəlb edir. Şəki, əsrlərin yadigarı olan tarixi abidələrlə zəngindir. Bu tarixi abidələrdən biri də Şəki Xan Sarayıdır. Дворец Шакинских ханов является выдающимся произведением архитектуры средних веков. Одной из особенностей этого уникального сооружения является и то, что в его строительстве не было применено ни одного гвоздя. Да-да, представляете? Ни одного гвоздя. Шаки хан сарайы, бура гелен туристлерин, конакларин, ән чок үст тұттықлар ембандыр. Инди сэн мен сізе Шаки хан сарайы хақында мәлімат вермей істерим. Азербайджанын шимал гарбинде, Böyük Qafqaz dağının ətəyində yerləşən qədim Şəki şəhəri özünün təbii gözəllikləri ilə birlikdə həm də tarixi abidələri ilə çox zəngindir. Dahilərdən biri deyib ki, əgər Azərbaycanın başqa qədim tikirləri olmasaydı, bircə Şəki Xan Sarayını dünyaya göstərmək bəs edərdi. Azərbaycan memarlığına möhtəşəm yeri olan Şəki Xan Sarayı hər bir qonağını təəccübləndirən orijinal sənət əsəridir. Dünya abidələr siyasına daxil edilmiş bu sarayın özünə məxsus inşa üslubu var. Burada tətbiqi incəsənətin bir çox növləri, eləcə də 18-19-cu əsrlərə məxsus divar rəssamlığı nümunələri öz əksini tapmışdır. Şəki xanlarının yay sarayı olan bu binanın kim tərəfindən tikilməsi haqqında dəqiq elmi məlumat yoxdur. Bəzi mənbələrdə əsasən saray Azərbaycanda ilk müstəqil xanlıqların əsasını qoyan Hacı Çələbi xanın nəvəsi Məhəmməd Hüseyn xanın dövründə tikilmişdir. Hüseyin xan eyni zamanda müştaq təxəllüsü ilə şeirlər yazdığına görə saray bəzi mənbələrdə müştaq imarəti kimi də qeyd olunmuşdur. Qeyd edək ki, Hüseyin xan müştaq Azərbaycanın məşhur şairləri Molla Pənah Vaqif və Molla Vəli Vidadi ilə dost olmuşdur. Başqa bir mənbədə isə bu binanın 18-ci əsrin sonunda Məhəmməd Hüseyin xanın oğlu Məhəmməd Həsən xan tərəfindən tikildiyi və Məhəmməd Həsən xan divanxanası adlandırdığı xəbər verilir. Şəki Xan Sarayı üzü cənuba baxan iki mərtəbəli binadır. Binanın bir cərgidə yerləşən üç hissəsi bir-birindən dəhlizə ayrılır. Mərtəbələrin quruluşu eynidir. Bura yolu düşən hər bir şəxsi ilk növbədə heyrətə gətirən binanın fasadındakı şəbəkə pəncərə və qapılardır. Dünyada analoqu olmayan bu şəbəkələr çox xırda həndəsi fiqurlardan ibarətdir. Şəbəkələri yaradan ağac parçalarının aralarına müxtəlif rəngli şüşələr qeydirilmişdir. Hər bir kvadrat metrində orta hesabla 5000, mürəkkəb yerlərdə isə 14000 ağac və şüşə element vardır. Rəngli şüşələrdən düşən işıq divarlarda və döşəmədə əks olunaraq əlvan şəbəkə kölgələri yaradır. Maraqlısı odur ki, şəbəkələrin hazırlanmasında və ümumiyyətlə binanın tikintisində nə yapışqanda, nə də mismardan istifadə edilməmişdir. Şəki Xan Sarayının tikintisində yalnız daş, kərpiç, kül, yumurta ağı, əhək və gəncdən. Bəzədilməsində isə təbii rənglərdən istifadə olunmuşdur. Binanın daxilində həndəsi və nəbati naxışlarla quş şəkillərinə, süjetli rəsimlərə, döyüş və of səhnələrinə daha çox yer verilir. Zövqlə işlənmiş taxtçalar, güzgülü buxarılar əsl sənət nümunələridir. Taxtçalar Nizami Gəncəvinin 7 gözəl, Leyli Məcnun poemalarına çəkilmiş illüstrasiyalarla bəzədilmişdir. Salonun qalan sahəsi isə rəsimli, ornamentli şəbəkələrlə işlənib. Otaqların divarları ilə yanaşı, tavanı da incə naxışlarla bəzədilib. Şəki Xan Sarayının memarı Şirazlı Zeynal Abidin olmuşdu. Divar rəsimləri 18-ci əsrdə yaradılsa da, sonralar dəfələrlə bərpa edilib. Sarayın divar təsvirlərini işləyən bir neçə nəqqaş və ustanın adı binanın içində müxtəlif yerlərdə yazılıb. Burada Şuşalı usta Qəmbərin, Şamaxlı ustalar Əli Qulu və Qurbanəlinin, rəssam nəqqaş Mirzə Cəfərin adlarına rast gəlmək mümkündür. Divarlardakı kitabələrdə məlum olur ki, həmin sənətkarlar 19-cu əsrin sonunda binada işləyiblər. 18-ci əsrdə isə təsvirləri işləyən nəqqaşın adı isə binanın içində qeyd edilmişdir. İkinci mərtəbənin tavanındakı təsvirdə usta Abbasqulun adı yazılıb. Ancaq Abbasqulun bu təsvirləri nə vaxt işləməsi haqqında əlimizdə elə bir məlumat yoxdur. Türkiyə Prezidenti Cənab İlham Əliyevin böyük səyi nəticəsində bu tarixi abidəyə 24 oktyabr 2001-ci ildə mədəni irs nümunəsi kimi gücləndirilmiş mühafizə statusu verilmiş və UNESCO-nun təcili qorunmaya ehtiyacı olan maddi mədəni irsin ilkin siyahısına daxil edilmişdir.
Bugün Şəki Xan Sarayı öz gözəlliyi, qədimliyi, qeyri-adi memarlıq üslubu ilə turistlərin ən çox üst tutduğu məkanlardandır. Sarayın qarşısında əkilmiş 100 illik Xan Çınar isə sanki tarixin səhifələrindən söz açır, gələnləri 18-ci əsrə dəvət edir. Şəki Xan Sarayı haqqında məlumatımız bu qədər. Sağ olun, sağlıqla qalın.